Ağzı belli Allah'tan Şeytan'ı Rjim. Allah'ı nece inkar edirsiniz ki? Siz ölüydiniz. O sizi diriltti. Sonra o sizi öldürecek ve yine dirildecek. Daha sonra isə siz ona qaytarılacaqsınız. Yehudilər haçpərəstlər heç bir şeyə əsaslanmırlar deyir. Haçpərəstlər isə yehudilər heç bir şeyə əsaslanmırlar deyirlər. Halbuki onlar kitab oxuyandılar. Cahillər də onların danışdığı kimi danışırlar. Allah ixtilafa düşdükləri şey barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Dünya həyatı kəfirlər üçün gözəlləşdirildi. Onlar iman gətirənləri məsxəriyə qoyurdular. Halbuki müttəqilər qiyamət günü onlardan üstün olacaqlar. Allah istədiyi kəsə hesabsız ruzi verər. Bu vaxt Allah dedi: "Ey İsa, mən sənin həyatına son qoyub özümə tərəf qaldıracağam. Səni kəfirlərdən təmizləyəcək və sənin ardınca gedənləri qiyamət gününə qədər kəfirlərdən üstün edəcəyəm. Sonra sizin dönüşünüz mənə olacaq." Mən də ixtilafa düşdüyünüz şeylər barəsində sizin aranızda hökm verəcəyəm. Həqiqətən də Allah elə olan əhdlərini və andlarını ucuz qiymətə satan kəslər üçün axirətdə heç bir pay yoxdur. Allah onları danışdırmayacaq. Qiyamət günü onların üzünə baxmayacaq və onları təmizə çıxartmayacaqdır. Onlar üçün ağrılı acılı bir əzab vardır. Peyğəmbərə əmanətə xəyanət etmək yaraşmaz. Əmanətə xəyanət edən kimsə qiyamət günü xəyanət etdiyi şeylə gələr. Sonradan hər kəsə əməllərinin əvəzi tam veriləcək və onlara zülm edilməyəcəktir. Allahın öz lütfündən bəxş etdiyini xərcləməyə xəssisli edənlər elə güman eləməsinlər ki, bu onların xeyrinədir. Əksinə, bu onlar üçün pisdir. Onların xəssisli etdikləri şey qiyamət günü boyunlarına dolanacaqdır. Göylərin və yerin mirası Allah'a məxsusdur. Allah nə etdiklərinizdən xəbərdardır. Hər bir kəs ölümə çatacaqdır. Lakin qiyamət günü mükafatlarınız sizə tam veriləcəkdir. Kim oddan uzaqlaşdırılıb cənnətə daxil edilərsə, o uğur qazanmış olar. Dünya həyati isə aldadıcı ləzzətdən başqa bir şey deyildir. Ey Rəbbimiz, öz elçilərinin vasitəsi ilə bizə vəd etdiklərini ver və qiyamət günü bizi rüsfay etmə. Şübhəsiz ki, sən və adından dönməzsən. Özündən başqa məbud olmayan Allah, baş verəcəyinə şübhə edilməyən qiyamət günü sizi mütləq bir yerə toplayacaqdır. Verdiyi xəbərdə Allahdan daha doğru söyləyən kim ola bilər? Bax siz o kəslərsiniz ki, Dünya həyatında onlardan ötürü mübahisə edirsiniz. Bəs qiyamət günü onlardan ötürü Allahla kim mübahisə edəcək və yaxud onları kim qoruyacaq? Onlar gözləyirlər ki, sizə bir bəla gəlsin. Əgər Allahdan sizə bir qələbə gəlsə, "Məğer biz də sizinlə değildi ki?" deyərlər. Əgər kafirlərə bir qələbə nəsib olsa, məyər biz möminlərlə birlikdə sizə qalib gələ bilməzdikmi? Sizi möminlərdən qorumadıq mı deyirlər. Qiyamət günü Allah sizin aranızda hökm verəcəkdir. Allah kafirlərə möminləri məğlub etməyə yol verməyəcəkdir. Kitab ehlindən elə kimsə yoxdur ki, öz ölümündən yaxud İsa'nın ölümündən əvvəl ona iman gətirməsin. Qiyamət günü isə İsa onların əleyhinə şahid olacaqdır. Biz haçpərəstik deyənlərlə də əhd bağlamışdıq. Onlar da özlərinə öyrədilənin bir hissəsini unutdular. Buna görə də onların arasına qiyamət gününə qədər ədavət və kin saldıq. Allah onlara nə etdikləri barədə xəbər verəcəkdir. Əgər yer üzündə olan hər şey üstəlik bir o qədər də kafirlərə məxsus olsaydı və onlar bunu qiyamət gününün əzabından qurtarmaq üçün fidiya versəydilər olardan qəbul olunmazdı. Onlar üçün ağrılı acılı bir əzab hazırlanmışdır. Yehudilər dedilər: "Allahın əli bağlıdır. Onların öz əlləri bağlandı və dedikləri sözə görə lənətə gəldilər." Əksinə Onun hər iki əli açıqdır və o öz lütfündən istədiyi kimi sərf edir. Əlbəttə, Rəbbindən sənə nazil edilən kitab onlardan bir çoxunun azğınlığını və küfrünü artıracaqdır. Biz onların arasına qiyamət gününə qədər ədavət və kin saldıq. Onlar hər dəfə müharibə alovunu yandırdıqda Allah onu söndürər. Onlar yer üzündə fitnəkarlıq törətməyə səy göstərirlər. Allah isə fitnəkarları sevmir. Bəki göylərdə və yerdə olanlar kimə məxsusdur? Bəki Allah'a məxsusdur. Allah özünə rəhimli olmağı yazmışdır. Gələcəyinə şübhə edilməyən qiyamət günündə sizi o toplayacaqdır. Özlərini ziyanə uğradanlar iman gətirməzlər. Göyləri və yeri haqq olaraq xalq edən odur. O, ol dediyi gün hər şey olar. Onun sözü haqqdır. Sur üfırləcəyi gün hökm yalnız ona məxsus olacaqdır. Qeybi və aşkari bilən də odur. O müdrikdir. Hər şeydən xəbərdardır. Dey ki: Allahın öz qulları üçün üzə çıxartdığı zinəti və təmiz ruziləri kim haram etmişdir? Demək ki, bunlar dünya həyatında hamıya, qiyamət günü isə yalnız möminlərə məxsusdur. Biz dərk edən adamlar üçün ayələri belə izah edirik. O zaman Rəbbin onlara Qiyamət gününə də ki, ağır əzab verəcək kimsələr göndərəcəyini bildirdi. Doğrudan da sənin Rəbbin tez cəza verəndir. Həqiqətən də o, bağışlayandır, rəhəmlidir. Biz İsrail oğullarını gözəl bir yurdə sakin etdik və onlara pak ruzulərdən verdik. Onlar özlərinə elm gələnə qədər ixtilafa düşmədilər. Şübhəsiz ki, Rəbbin ixtilafa düşdükləri şey barəsində Qiyamət günü onların arasında hökm verəcəkdir. Bu ad gövmü idi. Onlar Rəbbinin ayələrini inkar etdilər. Onun elçilərinə asi oldular və hər bir inadçıl təkəbbür sahibinin əmrinə uydu. Onları həm bu dünyada, həm də qiyamət günündə lənət təqib edəcəkdir. Həqiqətən ad gövmə öz Rəbbini inkar etdi. Mehv olsun Hudun gövmə ad. Sən Firavun qiyamət günü öz gövmünün qabağına düşüb onları ota aparacaq. Girəcəkləri yer nə pis yerdir. Onları həm burada, həm də qiyamət günündə lənət təqib edəcəkdir. Onlara verilən pay nə pis paydır. Əgər təəccüblənirsənsə, onların doğrudanmı biz torpaq olduqdan sonra yenidən yaradılacağı sözünə təəccüblən. Onlar Rəbbini inkar edənlərdir. Onlar boyunlarında qandallar olanlardır. Onlar od sakinləridirlər. Və orada əbədi qalacaqlar. Qoy onlar qiyamət günü öz günahlarının hamısını və nadanlıqları üzündən azdırdıqları kəslərin günahlarının bir qismini daşsınlar. Bax gör daşıyacaqları yük necə də pisdir. Sonra qiyamət günü Allah onları rüsvay edəcək və deyəcək: "Haqqında mübahisə etdiyiniz şəriklərim hardadır?" Elin verilmiş kimsələr deyəcəklər. Şübhəsiz ki, bu gün kəfirlərə rüsvayçılıq və əzab üz verəcək. Allah ölüləri dirildəcəkdir ki, ixtilafda olduqları şeyləri onlara bildirsin və kəfirlər də özlərinin yalançı olduqlarını dərk etsinlər. İpliğini möhkəm əyirdikdən sonra onu açıb sökən qadın kimi olmayın. Bir cemaat digər bir cemaatdan sayca və malca daha çox olduğu üçün andlarınızı aranızda hile vasitəsinə çevirirsiniz. Allah bununla sizi sınayır. O, ixtilafda olduğunuz şeyləri qiyamət günü sizə mütləq bildirəcəkdir. Şənbə günü ancaq o günün barəsində ixtilafa düşənlərə vacib edildi. Şübhəsiz ki, Rəbbin qiyamət günü ixtilafa düşdükləri şey barəsində onların arasında hökm verəcəkdir. Biz hər bir insanın əməlini öz boynundan astıq. Qiyamət günü isə açıq vəziyyətdə qarşısına qoyulan kitabını ona göstərəcəyik. Və ya sizə nəhəng görünən bir məxluq olun. Yenə də Allah sizi diriltməyə qadirdir. Onlar deyəcəklər: "Bizi həyata kim qaytaracaq?" Demə ki, ilk dəfə sizi yaradan Onlar istehzə ilə başlarını yırğalayıb, "Bəs bu nə vaxt olacaqdır?" deyəcəklər. Heç ki, bəlkə də yaxın zamanda oldu. O gün Allah sizi çağıracaq. Siz də ona həmd edərək çağırışına cavab verəcək və dünyada çox az qaldığınızı guman edəcəksiniz. Elə bir məmləkət yoxdur ki, Qiyamət günündən əvvəl biz onu məhv etməyəcək və ya onu şiddətli əzaba düşar etməyəcək. Bu kitabda yazılmışdır. İblis dedi: "Məndən üstün tutduğuna bir bax. Əgər qiyamət gününə qədər mənə mühlet versən, az bir qismindən başqa onun bütün nəslini özümə ram edəcəyəm." Allah kimi doğru yola yönəldirsə O doğru yoldadır. Kimi azdırırsa onlara ondan başqa dostlar tapa bilməzsə. Qiyamət günü biz onları kör, lal və kar olduqları halda üzü üstə bir yerə toplayacağıq. Onların sığınacaqları yer cəhəmməmdir. Onun alovu azaldıqca onlar üçün alovu artıracağıq. Bu ayələrimizi inkar etdiklərinə və məğer biz sürsümük və ovuntu olduğumuz halda yeni bir məxluq olaraq dirildiləcəyik dediklərinə görə onların cəzasıdır. Məğer onlar görmürlər ki, göyləri və yeri yaradan Allah onlar kimisini də yaratmağa qadirdir. Allah onlar üçün elə bir əcəl müəyyən etmişdir ki, ona heç bir şəkk, şübhə yoxdur. Zalimlər isə küfrdən başqa bir şey qəbul etmədilər. O gün biz dağları hərəkətə gətirəcəyik. O vaxt yerin dümdüz olduğunu görəcəksən. Biz hamını bir yerə toplayacaq, onlardan heç birini kənara buraxmayacağıq. Onun Rəbbinin ayələrini və onunla qarşılaşacaqlarını inkar edən, buna görə də bütün əməlləri boşa çıxan kimsələrdir. Odur ki, qiyamət günü biz onlara əhəmiyyət verməyəcəyik. Onların hər biri qiyamət günü onun huzuruna tək tənha gələcək. Biz sizi torpaqdan yaratdıq sizə ora qaytaracaq və bir daha oradan çıxardacaq. Ondan üz döndərənlər qiyamət günü ağır bir günah yükü daşıyacaqlar. Onlar bu vəziyyətdə əbədi qalacaqlar. Qiyamət günü onların daşıyacağı yük nə pis yük olacaqdır. O gün sur üfürüləcək Və o gün günahkarları gözləri göm-göy güyərmiş halda bir yerə toplayacaq. Kim mənim zikrimdən üz döndərsə, onun güzəranı sıxıntılı olacaq. Və biz qiyamət günü onu kör kimi üzorumuza gətirdəcəyik. Biz qiyamət günü ədalət tərəziləri ilə haqqə hesab çəkəcəyik. Heç kimə Hər hansı bir şeydə ədalətsizlik edilməyəcəkdir. Görülmüş iş bir xardal dənəsi mislində olsa belə, onu gətirib tərəziyə qoyacağıq. Biz haqqı araşdırmağa bəs edərik. Həmin saat gələcəkdir. Ona heç bir şəkk, şübhə yoxdur. Və Allah qəbrlərdə olanları diriləcəkdir. O başını təkəbbürlə oyan bu yana çevirir ki, insanları Allahın yolundan sapdırsın. O bu dünyada rüsvay olacaq. Qiyamət günü isə biz ona cəhənnəm məşəqqətini nəsib edəcəyik. Şübhəsiz ki, qiyamət günü Allah möminlər, yəhudilər, sabilər Xaç pərəstlər, atəş pərəstlər və müşriklər arasında hökm verəcəkdir. Həqiqətən Allah hər şeyə şahiddir. Sizə həyat verəm, sonra öldürəcək, daha sonra dirildəcək məhz odur. İnsan həqiqətən də nankordur. İxtilaf etdiyiniz məsələlər barəsində Allah sizə öz hökmünü qiyamət günü verəcəkdir. Sonra da qiyamət günü dirildiləcəksiniz. Cə mişrikləri bəla yağmuru düşüb viran qalmış şəhərin yanından keçmişdilər. Məyyər onlar onu görməmişdilər? Xeyr. Onlar öldükdükdən sonra dirilməyə də inanmırlar. Qiyamət günü onun əzabı qat-qat artırılar və onun içində zəlil olub əbədi qalar. Onların dirildiləcəyi gün məni rüsvay etmə. Biz onları o da çağıran rəhbərlər etdik. Qiyamət günü onlara kömək edilməyəcəkdir. Bu dünyada onları lənətə düşər etdik. Qiyamət günü isə onlar Allahın rəhmətindən qovulmuş kimsələrdən olacaqlar. Məğər verdiyimiz gözəl bir vədə qovuşan kimsə, dünya həyatının keçici zövqünü bəxş etdiyimiz, sonra da qiyamət günü cəhənnəmə gətiriləcək kimsə ilə eyni ola bilərmi? Demə ki, bir deyin görək Əgər Allah gecəni üstünüzdə qiyamətə qədər uzatsa, Allahdan başqa hansı məbud sizə bir işıq gətirə bilər? Məyər siz eşitmirsiniz? Belə ki, bir deyin görək, əgər Allah gündüzü üstünüzdə qiyamətə qədər uzatsa, Allahdan başqa hansı məbud dincəldiyiniz gecəni sizə gətirə bilər? Məyər siz görmürsünüz? O Öz mərhəməti ilə sizin üçün gecəni və gündüzü yaratdı ki, dincələsiniz və onun lütfündən ruzi axtarasınız. Bəlkə şükr edəsiniz. O gün Allah onları çağırıb iddia etdiyiniz şəriklərim hardadılar deyəcəkdir. Biz hər ümmətdən bir şahid çıxardacaq və dəlilinizi gətirin deyəcək. Onlar biləcəklər ki, haqq yalnız Allah'a məxsusdur. Uydurduqları bütlər isə onları qoyub gedəcəklər. Həqiqətən Qarun Musa ilə həm tayfə idi, amma onlara qarşı yamanlıq edirdi. Biz ona elə xəzinələr vermişdik ki, onların açarlarını daşımaq bir dəstə quvvətli adama ağır gəlirdi gövmü ona dedi Öyünmə Həqiqətən Allah öyünənləri sevmir Allahın sənə verdiyi ilə axirət yurduna canat Dünyadakı nəsibini də unutma Allah sənə yaxşılıq etdiyi kimi sən də başqalarına yaxşılıq et Yer üzündə fitnə fəsad törətməyə çalışma Şübhəsiz ki Allah Fitnə fəsad törədənləri sevmir. Qarun dedi: Bu mənə ancaq məndə olan biliyə görə verilmişdir. Məyyar o bilmirdi ki, Allah ondan əvvəlki nəsillərdən ondan daha qüvvətli və daha çox var dövlət yığan kəsləri məhv etmişdir. Günahkarlar öz günahları barəsində sorğu-sual olunmaz üzlərindən tanınmırlar. Qarun öz zinəti içində xalqının qarşısına çıxdı. Dünya həyatını arzulayanlar dedilər. Kaş ki Qaruna verilənin bənzəri bizə də veriləydi. Həqiqətən o böyük qismət sahibidir. Elin verilmiş kəslər isə dedilər. Vay halınıza. İman gətirib yaxşı əməl işlədən kimsə üçün Allahın mükafatı daha xeyirlidir. Buna isə yalnız səbr edənlər nail olarlar. Biz onu öz evi ilə birlikdə yerə batırdıq. Allaha qarşı ona kömək edə biləcək havadarları yox idi və özü də özünə kömək edə bilmədi. Dünən onun yerində olmağa Qur'an'ı sənə nazil edib vacib buyuran Allah qaydacağın yerə səni mütləq qaytaracaqdır. Dem ki, Rəbbim kimin hidayət gətirdiyini və kimin açıq aydın azğınlıq içində olduğunu yaxşı bilir. Onlar həm öz günah yüklərini, və həm də onlarla yanaşı neçə-neçə -nice yükləri də daşıyacaqlar. Qiyamət günü onlar uydurduqları şeylər barəsində mütləq sorğu-suvala çəkiləcəklər. Dey ki, yer üzünü gəzib dolaşın və Allahın məxluqatı ilk dəfə necə yaratdığına baxın. Sonra Allah ölüləri dirildəcəkdir. Allah hər şeyə qadirdir. İbrahim dedi: Siz aranızda ancak dünya həyatına bəslədiyiniz vurğunluğa görə Allahı qoyub bütlərə pərəstiş etdiniz. Sonra isə qiyamət günü bir-birinizi kafir adlandırıb lənətleyəcəksiniz. Sığınacağınız od olacaqdır. Sizə yardım edə bilən kəslər də tapa bilməyəcəksiniz. Allah məxluqatı əvvəlcə heçdən yaradır. Öldürdükdən sonra onu yenidən dirildir. Bundan sonra isə siz ona qaytarılacaqsınız. Göyün və yerin onun əmri ilə öz yerlərində sabit qalması da onun dəlillərindəndir. Sonra da sizi bir dəfə çağıran kimi dərhal qəbrlərinizdən qalxıb çıxacaqsınız. Məxluqatı ilk dəfə yoxdan yaradan, sonra onu bir daha təkrarlayan odur. Bu da onun üçün çox asandır. Göylərdə və yerdə olan ən uca sifətlər ona məxsusdur. O qüdrətlidir. Müdrişdir. Sizi yaradan, sonra sizə ruzi verən, sonra sizi öldürən, sonra da sizi dirildəcək məhz Allahdır. Şərikləriniz içərisində bunlardan heç olmasa birini edə bilən varmı? O pakdır və müşriklərin ona şərik qoşduqlarından ucadır bilik və iman nəsib edilmiş kimsələr isə deyəcəklər Siz orada Allahın yazısı ilə dirilmə gününə qədər qaldınız. Bu gün məhz dirilmə günüdür. Lakin siz bunu bilmirdiniz. Sizi yaratmaq və diriltmək ancaq bir adamı yaratmaq və diriltmək kimidir. Həqiqətən Allah eşidəndir, görəndir. Həqiqətən o saat haqqında elim yalnız Allahdadır. Yağışı o yağdırır və batinlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz. Heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki biləndir xəbərdardır. Həqiqətən sənin Rəbbin ixtilafda olduqları məsələlər barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Kafirlər dedilər: Çürüyüb parça-parça olduqdan sonra yenidən yaradılacağınızı xəbər verən bir kişini sizə göstərəkmi? Əgər siz onları çağırsanız, onlar sizin duanızı eşitməzlər. Eşitsələr də cavab verə bilməzlər. Özləri də qiyamət günü sizin onlara ibadət etdiyinizi danacaqlar. Heç kəs hər şeydən xəbərdar olan Allah kimi sənə xəbər verə bilməz. Həqiqətən ölüləri dirildən Onların bu dünyada törəttdiklərini və tərk etdiklərini yazan bizik. Biz hər şeyi açıq aydın yazıda qeydə almışıq. De ki, onları ilk dəfə yaradan özü onları dirildəcəkdir. O hər bir məxluquna yaxşı bələddir. İblis dedi: Ey Rəbbim, Onlar dirildiləcəkləri günə qədər mənə möhlət ver. Siz də ondan başqa istədiyinizə ibadət edin. Peki, şübhəsiz ki, ziyan çəkənlər qiyamət günü özlərini və ailələrini ziyanə uğradanlardır. Açıq-aşkar ziyan da elə budur. Qiyamət gününün dəhşətli əzabından üzü ilə qorunan kəs Müəmminlə eynidirmi? Zalimlərə qazandığınızı dadın deyirlər. Sonra siz qiyamət günü Rəbbinizin yanında mübahisə edəcəksiniz. Yer üzündə olanların hamısı və üstəlik bir o qədər də əlavə zalımlara məxsus olsaydı, onlar mütləq hamısını qiyamət gününün dəhşətli əzabından qurtarmaq üçün fidyə verərdilər. Lakin Allahdan onlara güman etmədikləri bir əzab döyünəcəkdir. Sən qiyamət günü Allah'a qarşı yalan uyduranların üzlərini qap qara görəcəksən. Məyyar cəhənnəmdə təkəbbürlülər üçün yer yoxdur. Onlar Allahı layiqincə qiymətləndirmədilər. Halbuki qiyamət günü yer bütövlüklə onun ovcunda olacaq. Göylər isə onun əli ilə büküləcəkdir. O pakdır, müqəddəsdir və onların ona qoştduqları şəriklərdən ucadır. Sur üfürüləcək və Allahın istədiyi kimsələrdən başqa göylərdə və yerdə kim varsa, hamısı öləcəkdir. Sonra bir daha ona üflülən kimi onlar qalxıb baxacaqlar. Yer öz Rəbbinin nuru ilə işıqlanacaq. Aməllər yazılmış kitab hər kəsin qarşısına qoyulacaq. Peyğəmbərlər və şahidlər gətiriləcəkdir. Onların arasında ədalətlə hökm veriləcək və onlara haqsızlıq edilməyəcəkdir. Hər kəsə öz əməlinin əvəzi tam veriləcəkdir. Allah onların nə etdiklərini yaxşı bilir. Kafirlər dəstə-dəstə cəhənnəmə sürüklənəcəklər. Nəhayət ora çatdıqda onun qapıları açıq olacaq və onun gözdəçiləri onlara deyəcəklər: Meyər öz içərinizdən Rəbbinizin ayələrini sizə oxuyan və sizi bu gününüzə qovuşacağınızla xəbərdar edən elçilər gəlməmişdi? Onlar əlbəttə gəlmişdi deyəcəklər. Lakin əzab sözü kafirlər barəsində gerçəkləşdi. Onlara içində əbədi qalacağınız cəhənnəmin qapılarına girin deyiləcək təkəbbürlülərin yeri necə də pisdir. Rəbbindən qorxanlar da dəstə-dəstə cənnətə gətiriləcəklər. Nəhayət ora çatdıqda onun qapıları açılacaq və onun gözdəçiləri onlara deyəcəklər: Sizə salam olsun. Hoş sizin halınıza. Əbədi qalmaq üçün buraya daxil olun. Onlar deyəcəklər: Bize verdiyi vədini yerinə yetirən və bizi bu yerə varis edən Allah'a həmd olsun. Biz cənnətin istədiyimiz yerində sakin oluruq. Yaxşı əməl sahiblərinin mükafatı necə də gözəldir. Sən mələklərin ərşi əhatə edərək Rəbbinə həmdilə təriflər dediklərini görəcəksən. Onların arasında Adaletlə hökm veriləcək və aləmlərin Rəbbi olan Allah'a həmd olsun deyiləcəkdir. Onları səhər və axşamüstü oda salırlar. O saat gələcəyi gün isə Firavun nəslini ən şiddətli əzaba salar. Yer üzünü qopquru görməyin də onun dəlillərindəndir. Biz yerin üzərinə su endirdikdə o hərəkətə gəlib qabarır. Şübhəsiz ki, onu dirildən ölüləri də hükmən dirildəcəkdir. Həqiqətən o hər şeyə qadirdir. Sözsüz ki, ayələrimizdən üz döndərənlər bizdən gizli qalmazlar. Onda deyin görək, o da atılan kimsə yaxşıdır, yoxsa qiyamət gününə əminamanlıq içində gələn kimsə? istədiyinizi edin. Həqiqətən o nə etdiklərinizi görür. O saat haqqında bilgi yalnız ona məxsusdur. Onun xəbəri olmadan heç bir meyvə toxumundan cücərib çıxmaz, heç bir dişi hamilə olmaz və bətnindəkini yerə qoymaz. O gün Allah onları çağırıb Şəriklərim hardadır deyəcəktir. Onlar da biz sənə bildirdik ki, aramızda heç bir şahid yoxdur deyəcəklər. Başına gələn bəladan sonra özümüzdən ona bir mərhəmət daddırsaq mütləq deyər. Bu mənim haqqımdır və mən o saadin gələcəyini guman etmirəm. Rəbbimə qaytarılsam belə onun yanında mənim üçün ən gözəl nemət hazırlanar. Biz kəfirlərə nə etdiklərini mütləq xəbər verəcək və onlara hökmən ağır bir əzab daddıracaq. Kitabı və tərəzini gerçək həqiqət kimi nazil edən Allahdır. Nə bilirsən? Bəlkə də o saat yaxındır. Qiyamətə inanmayanlar onun tez gəlib çatmasını istəyirlər. Möminlər isə ondan qorxur və onun həqiqət olduğunu bilirlər şübhəsiz ki o saat barəsində mübahisə edənlər dərin bir azğınlıq içindədildilər cəhənnəm qarşısına gətirildikləri zaman sən onların zəllilikdən başlarını aşağı salıb göz ucu gizlin-gizlin baxdıqlarını görəcəksən möminlər deyəcəklər şübhəsiz ki ziyanə uğrayanlar Qiyamət günü özlərini və ailələrini itirənlərdir. Həqiqətən zalımlar daimi əzab içində olacaqlar. Göydən lazım olduğu qədər su endirildi. Biz onunla ölü bir diyarı dirildirdik. Siz də beləcə dirildilib çıxarılacaqsınız. Onlara dinə dair aydın dəlillər vermişdik. Amma ilm onlara gəldikdən sonra aralarındakı paxıllıq üzündən ixtilafa düşdülər. Şübhəsiz ki, sənin Rəbbin ixtilafa düşdükləri məsələlər barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Dey ki: "Allah sizə həyat verir, sonra öldürür, Sonra da sizi gələcəyinə heç bir şəkki şübhə olmayan qiyamət günü dirildib bir yerə toplayacaqdır. Lakin insanların çoxu bunu bilmir. Allahı qoyub qiyamət günnə də özünə cavab verə bilməyən əşyalara yalvaran kimsədən daha çox azmış kim ola bilər? Halbuki o bütlər Onların yalvarışlarından xəbərsizdilər. Məğer onlar göyləri və yeri yaradan, onları yaratmaqla yorulmayan Allahın ölüləri də diriltməyə qadir olduğunu görmürlərini. Sözsüz ki, o hər şeyə qadirdir. O gün onlar bu səsi gerçəkdən eşidəcəklər. Bu qəbrlərdən çıxma günüdür. Təkrar dirilmək də ona aiddir. Onlar zəlil baxışlarla gözlərini aşağı dikmiş halda ətrafa yayılan çəyirtgələr kimi qəbrlərindən çıxacaqlar. Xəflər carşıya tərəf tələsərək "Bu nə çətin bir gündür" deyəcəklər. Sizi bənzərlərinizlə əvəz etməyə və sizi özünüz bilmədiyiniz başqa bir şəkildə yaratmağa bizə mame olan tapılmaz. O gün Allah onların hamısını dirildəcək və etdikləri əməlləri onlara xəbər verəcəkdir. Allah onları hesaba almış. Onlar isə etdiklərini unutmuşlar. Allah hər şeyə şahid Məğer Allahın göylərdə və yerdə olan hər şeyi bildiyini görmürsən? 3 nəfərin arasında gedən elə bir xəlvəti söhbət yoxdur ki, onların 4-cüsü, 5-nəfərin də 6-ncüsü o olmasın. İstər bundan az, istərsə də çox olsunlar. Harada olursa olsunlar, Allah onların yanındadır. Sonra qiyamət günü onlara nə etdiklərini xəbər verəcəkdir. Allah hər şeyi bilir. Allah onların hamısını dirildəcəyi gün onlar sizə and içdikləri kimi ona da and içəcək və nə isə əldə etdiklərini güman edəcəklər. Əslində onlar əsl yalançılardır. Na qohumlarınız nə də övladlarınız sizə bir fayda verə bilər. Qiyamət günü Allah sizi bir-birinizdən ayıracaqdır. Allah nə etdiklərinizi görür. Məhs onlar Allahın elçisi yanında olanlara bir şey verməyin ki, dağılıb getsinlər deyillər. Halbuki göylərin və yerin xəzinələri Allahındır. Lakin münafiqlər anlamırlar. Yahut bizimlə qiyamət günnədək əhd bağlamısız ki, istədiyiniz hər şey sizin olacaqdır. Sonra o sizi ora qaytaracaq və yenidən çıxardacaqdır. And içirəm qiyamət gününə. İnsan elə düşünür ki, biz onun sümüklərini yığa bilməyəcəyik. O Qiyamət gününün nə vaxt olacaq deyə rişxətlə soruşur. Ay tutulacağı və günəşlə ayın qovuşacağı zaman sur üfürüləcəyi gün siz dəstə-dəstə gələcəksiniz. İstədiyi bir zaman onu dirildəcəkdir. Qulaq batırıcı bir səs gələndə o gün insan qaçacaq öz qardaşından, anasından atasından, arvadından və övladlarından. O gün onlardan hər birinin yetərincə işi olacaqdır. O gün neçə-neçə üzlər parlayacaq, güləcək və fərəhlənəcəkdir. O gün neçə-neçə üzlərə toz torpaq hopacaq. Onları zülmət bürüyəcəkdir. Məhs onlar kafirlər günahkarlardır. Onlar dirildiləcəklərini fikirləşmirlərmi? And olsun, vədə verilmiş günə. Həqiqətən, o hər şeyi ilçin yaradır və onu yenidən bərpa edir. Şübhəsiz ki, Allah onu dirildib qaytarmağa qadirdir. Aləmi Buryanın xəbəri sənə gəlib çatdım